İxtiyari bir üçbucaq verilib. Bu üçbucağın daxili bucaqlarını qeyd edək. Bu üçbucağın ölçüsü x, bu y, bu isə z-dir. Bu üçbucağın daxili bucaqlarının, yəni x, y və z bucaqlarının cəminin 180 dərəcə olduğunu isbat etmək istəyirəm. Bunun üçün paralel xətlərdən, paralel xətləri kəsən xətlərdən və uyğun bucaqlar anlayışından istifadə edəcəm. Bildiyimiz kimi üçbucağın tərəfləri parçalardan ibarətdir. Onları düz xəttə çevirək. Buradakı tərəfi bu istiqamətdə sonsuza qədər davam etdirə bilərik. Bu narıncı tərəf düz xəttdir. İndi isə üçbucağın bu təpə nöqtəsindən keçən və narıncı xəttə paralel olan digər bir xətt çəkək. Bunu belə edə bilərik. Bu nöqtədən başlayaraq bu xəttlə eyni istiqamətdə olan xətt çəkəksa Onlar heç vaxt kəsişməyəcək. O, bu xəttdə nə çox uzaq, nə də çox yaxın olacaq. Odur ki, bu xətlər heç vaxt kəsişmir. Buradakı bu iki xətt paraleldir. Bu buna paraleldir. İndi isə üçbucağın digər iki tərəfini də düz xəttə çevirək. Odur ki, bu tərəfi də davam etdirə bilərik. Kifayət qədər səliqəli çəkməyə çalışıram. Bunu da düz xəttə çevirək. Gördüyünüz kimi bu tərəf paralel xətlərlə kəsişir. Əgər iki paralel xətt üçüncü bir xəttlə kəsişərsə, uyğun bucaqlar əmələ gəlir. Gördüyünüz kimi bu bucaq bu xəttin narıncı xəttlə kəsişməsindən əmələ gəlir. Kəsənin mavi xəttlə əmələ gətirdiyi bucağın ölçüsü nə qədərdir? Burada yuxarıda göstərilən bucağın ölçüsünə qədərdir. Buradakı bucaq da həmçinin x-a bərabərdir. Buradakı bucaq x-in qarşılıqlı bucağı olduğundan onların ölçüləri bərabərdir. Bu da həmin xətlərin kəsişməsindən əmələ gələn bucaqdır. Bu bucaqlar qarşılıqlıdır. Odur ki, bunun ölçüsü x olarsa, bunun da ölçüsü x olacaq. Gəlin eyni prosesləri Üç bucağın digər tərəfində də təkrarlayaq. Gəlin başlayaq. Bunu götürək və bu istiqamətdə davam etdirək. Burada düz xətt əmələ gəlir. Bu xətt də həmçinin bənövşəyi xətt kimi parallel xətləri kəsir. Gördüyünüz kimi, buradakı y bucağı Bu iki paralel xəttin 3-cü ilə kəsişməsindən əmələ gəlib. Buna uyğun hansı bucaq var? Bu kəsişmənin sol tərəfindəki bucaqdır. O mavi xəttin yaşıl xəttlə kəsişməsindən əmələ gələn bucağa uyğun bucaqdır. Bunun qarşılıqlı bucağı hansıdır? Bu bucaq. Bu bucaq. Odur ki, bu bucağın da ölçüsü y-dir. Belə ki, artıq isbatı tamamlamaq üzrəyik. Çünki bu bucaqların ölçüsü artıq məlumdur. Bu x bucağıdır, bu z bucağıdır. Onlar qonşu bucaqlardır. Buradakı bucağın ölçüsünü buradakı bucaqla birləşdirsək, alınan bu geniş bucağın ölçüsü nə qədər olar? Həmin bucağın ölçüsü x/z olar. Burada gördüyünüz bucağın ölçüsü isə y-ə bərabərdir. Odur ki, burdakı böyük bucağın ölçüsü x/z + y bucağına onların cəmi isə 180 dərəcəyə bərabər olmalıdır. Belə ki, x + z + y bucaqları birlikdə bu bucağı əmələ gətirir və həmin bucağın ölçüsü 180 dərəcədir. Bunu əlifba sırası ilə yenidən yaza bilərik. İsbatı artıq tamamladıq. Üçbucağın daxili bucaqlarının cəmi x + z + y cəminə bərabərdir. Əgər hərflərin belə yazılması əlifba sırasına görə sizi narahat edirsə, x + y + z-də yaza bilərsiniz. Odur ki, x + y + z 180 dərəcəyə bərabərdir. Bu qədər.